On много проработал. Музейлердә çox işlədi. Çərçivələri eyni zamanda qədim rəsmləri bərpa etdi. Qəbristanlıqlarda işlədi və qədim plitələri bərpa etdi. Yaradıcılıq mədəniyyət haqqında təsəvvür edə biləcəyiniz nəsə varsa, dərhal onun siması yada düşür. Ona görə də çoxlu məktublar, ərizələr yazıram ki, şəhərimiz Alek Mirzoyev kimi insanların fəaliyyətinin vacibinə diqqət yetirsin. Deyətənəsi takih ludiyə kak Alek Mirzoyev. Alek Mirzoyev 1946-cı il noyabrın 12-sində Azərbaycanda anadan olmuşdur. Alek Mirzoyevin atası Mirzoyev Əlövsər Babayeviç müharibədən əvvəl Bakı Opera Teatrında rəssam işləmiş, 1939-41-ci illərdə Müslüm Maqamayevin babası ilə birgə çalışmışdır. 1946-cı ilin yanvarında Alekin anası Vera İvanovnanın Azərbaycanı tərk edib Odessaya gəlmək qərarı ilə Odessanın heyrətamiz həyat hekayəsi başladı. Sonralar burada böyüyən, oxuyan və işləyən Alekin simasında Odessa şəhəri istedad qazandı. Bacarıqlı heykəltaraş rəssam olmasına baxmayaraq, o bərpası kimi işləməyə həvəs göstərir. Varançov şirlərinin çənələrini və quyruqlarını bərpa etdikdən sonra o Odessanın Aslan ürəyi ləqəbi ilə məşhurlaşmışdır. 2004-cü ildə şəhərin Puşkinskaya 12 küçəsində Odessa İncəsənət Həyəti layihəsinin əsasını qoydu. Burada rəsim sərgiləri, uşaq rəsim müsabiqələri və digər şəhər festivalları keçirilirdi. Bu barədə Ukraynanın əməkdar mədəniyyət işçisi Alek Mirzoyevin tələbəsi və onun adının qoruyucusu Alyona Alekseyenko öz xatirələrini bizimlə bölüşdü. Onun rəsimlərinin konsepsiyasının mənası uşaqlara və başqalarına nağıl vermək idi. Həmişə deyirdi ki, daxilində nağıl varsa yaşamaq mümkündür. Alek Mirzoyevin xatirəsini yaşatmaq üçün Alyona Alekseyenko çoxlu tədbirlər keçirdiyini bildirdi. İndi Ukraynanın Odessa şəhər şurası bir neçə ildən sonra küçələrdən birinin Alek Mirzoyev adına dəyişdirilməsi məsələsinə yenidən baxacağını qərar alıb. Alyona bizə Alek Mirzoyevin Ukraynanın mədəni irsinin inkişafı və qorunub saxlanılmasında əvəzolunmaz rolundan danışdı. Bizim Alek Mirzoyev təkcə restavrasiya ilə deyil, təhlükəsizliklə də məşğul olub. Ona görə də təkliflərimiz var idi ki, biz bu cür heykəllərin orijinalını təhlükəsiz şəkildə muzeydə gizlədək, sürətlərini isə rəsmi tədbirlərdə və küçələrdə nümayiş etdirək. 2014-cü ildə Rettuyo Mojitia marafonu çərçivəsində vəsaiti ATO zonasından məcburi köçkün əlillər üçün dərmanların alınmasına yönəlmiş hərəzlar keçirdi. Sonra biz Odessa-dakı Qərb-Şərq İncəsənət Muzeyinə daxil olduq. Burada bir çox bərpa olunmuş heykəlləri nəzərdən keçirtdik. Bu muzeyin bərpa şöbəsinin müdürü Olga Kutsanla görüşdük. Bir qədər kövrələn Olga, sevinç hissi ilə Alek Mirzoyevi muzeyin xilaskarı kimi xatırladı. Biz hamımız onu çox sevirik. Bütün muzey işçiləri Alekə pərəstiş edir. Bu insan muzey üçün çox şey edib. Gələndə həmişə sanki pəncərədə bir işıq kimi görünərdi. Təkcə bizim muzey üçün deyil, bütün Odessa üçün majordom olub. Çünki o harada görünsə, orada hər şey yaxşılaşırdı. Hər şey öz qaydasına düşürdü və idarə olunurdu. Uzun, işıqlı, yaradıcı və məhsuldar bir ömür sürmüş Alek Mirzoyev 2 dekabr 2017-ci il tarixində dünyasını dəyişmişdir. Odessa şəhərindən Seymur Şıxəliyev, Amerikanın səsi üçün.